Əməkdar artist Rühəngiz Musəvi onun sirrində. O mənə dost kimi yanaşıb, amma mən onu sevmişəm. Üzr istəyirəm onun həyat yoldaşını. O, heç yerdə danışmadığı sirlərini bölüşdü. Mən qala bilmirəm, mən onsuz qala bilmirəm. Mən indiyə qədər o xatirələrimlə yaşayıram. Məhşurun bu sözləri gündəmi zəbt edəcək. O xanım səbəb olub mənim ayrılmağıma. Efir zamanı, gərgin anlar, sənətçinin halı pisləşdi. Sizlə danışmaq, haldan hala düşürəm mən. Gözüm qaralı, mən gedirəm. Bütün bunlar onun sirrində.